Almaniyanın Alternative für Deutschland İfrat Sağ Partiyasının üzvlərindən birinin köməkçisi Çinin xeyrinə casusluqda şübhəli bilinərək saxlanılıb. 43 yaşlı siyasətçi AfD partiyasını Avropa Parlamentində təmsil edən Maksimilian Kranın komandasında çalışır. Dresdendə saxlanılan Can adlı şəxs qeyri-qanuni kəşfiyyat fəaliyyətində, o cümlədən Çinli müxalifətçilərə casusluqda və Almaniya Parlamentinin işi ilə bağlı Pekinə məlumat ötürməkdə şübhəli bilinir. Almaniyanın Baş Prokurorluğu saxlanılan şəxsin Çin kəşfiyyat xidmətinin əməkdaşı olduğunu bildirib. Alternative für Deutschland partiyası öz növbəsində Çanın saxlanması ilə bağlı xəbərləri çox narahat edici adlandırıb. Qeyd edək ki, Böyük Britaniyada da Çinə casusluqda şübhəli bilinən iki nəfərə qarşı ittiham irəli sürülüb.